Salam dəyərli izləyicilərimiz, sizlər üçün bu videomuzda qədimin qızıl modellərinə oxşar bijuteriya dəstləri göstərəcəm. Hər birində qiymətini qeyd eləyəcəm inşallah. Birinci məhsulumuzu göstərirəm, sizi yormadan başlayaq. Deməli, belə bir üzük sırğa dəstidir. Rəngi rus qızılı rəngdir. Qiyməti 22 manatdır. Üzüyün ölçüləri 18, 19 və 20 ölçüdür. Qeyd edim, bizdə mağazamız yoxdur. Onlayn fəaliyyət göstərir və sifarişlə, ödənişlə metrolara çatdırırıq. Deməli, məhsulumuz 22 manat. Bağlanma hissəsi çip formada açılıb bağlanır. Rəngi də rus qızılı rəng. Sonra növbəti məhsulumuz belə bir sallanma model. Bir dəqiqə bunun üzüyünü də tapım. Hə. Belə bir üzük sırğa dəstidir. Qırmızı qaşla işlənmə. Qiymət 15 manat. Bağlanma hissəsi angliski zamok. Deməli, bu məhsul da rus qızılı rəngdir. Adətən qədimin o qızıl çıxarışları, bijuteriyalar rus qızılı rəngi olur. Müştərilər bu rəngə daha çox üstünlük verir. Qiymət 15 manat. Sonra növbəti məhsulumuz belə bir yeni gəlmiş mirvari dəstidir. Bu məhsul 25 manatdır. Qiyməti, daha doğrusu rəngi İtalyan qızılı rəng. Məhsula nə daxildir? Bir cüt sırğa, klonu və üzüyü. Çox göstərişli və iri modeldir. Kənarı da qaşla işlənmə. Bu forma. Sonra növbəti məhsulumuzu sizlərə təqdim edim. Deməli, belə bir qaşla işlənmə məhsuldur. Bu məhsul da rus qızılı rəngdir. Qiymət 18 manata. Üzük və sırğadan ibarətdir. Baxın bu forma. Sonra belə bir ağ qaşla işlənmə iri formalı bijuteriya dəstimiz var. Qiymət 18 manat. Rəngi İtalyan qızılı rəng. Üzük və sırğa. Baxın belə. Çox super modeldir. Yəni mən belə deyim də, ən çox satdığım model olub bu məhsul. Üzüyün də ölçüləri mövcuddur. 18-dən 20 ölçüyə qədər. Sonra başqa bir fərqli modeli sizlərə təqdim etmək istəyirəm. Qiymət 18 manata. Belə bir tək qaşa oxşar modeldir. Sırğaları və üzüyü. Dəqiqə göstərim. Belə. Və növbəti məhsulumuz belə bir modeldir. Bir dəqiqə bunun baxın, belə, bu məhsulun həm də üzüyü də mövcuddur. Aha, buradadır. Deməli, üzük sırğa 17 manatdır. Rəngi rus qızıl rəng. Keyfiyyətləri də çox əladır. Uzun müddət istifadə etmək olur. Və sonda belə bir dəstimiz var. Bu dəstdən ancaq qeyd edim, yəni ölçü 18 qalıb. Qiyməti 19 manata, üzüyün ancaq ölçüsü 18 qalıb, üzük sırğa dəsti. Zəhmət olmasa sizlərdən xahiş, bacardığınız qədər rəy bildirin, bəyənin və paylaşın. Bizlərə dəstək olun. Hər birinizə öncədən təşəkkür. Növbəti videomuzda görüşənədək.